Konaklarımıza da hoş geldiniz değil. Hoş geldiniz. Hoş geldiniz. Şimdi size ben şahsiyetler göstereyim. Onda sizden onun hakkında mermer soruşur. Kim bunlar? Birinci gördüğünüz şahsiyetler. Kimdir ilk? Azerbaycan Mütehamanı Mubariz Bahim. Doğrudur. İkinci şahsiyetiniz Zeynep. Tanınmış siyasetçi Ulu Önder Heydar Aliyev. Doğrudur. Üçüncü şahsiyetimiz Demir. Azerbaycan İlk Demokratik Respublikası'nın kurucusu Mehmet Emin Rasulzadeh. Doğrudur. Sırayla sen diyebilirsin növbeti şeklinde. Azerbaycan'ın halk şairi Bəxtiyar Vahapzadədir. Doğrudur. Xəyam sen diyebilirsin növbeti şeklinde. Azərbaycanın dağlı bərtəkəri Zöhr Hacıbəyov. Doğru. Onlar haqqında ne bilirsiniz? Nuray, bilirim, sən Mübariz İbrahimov haqqında ne bilirsiniz? Mübariz İbrahimov 7 fevral 1988-ci ildə Biləsivar rayonunda anadan olub. 1994-2005-ci illər arasında Əliyabad kənd orta məktəbində təhsil almışdır. 2009-cu il tarixində Tərtər rayonunun ən sayılı hərbi hissəsində xidmətə başlamışdır. 19 iyun 2010-cu il tarixində düşmən üzərinə hücuma keçmişdir. 140-dan çox düşmən əsgərini məhv etmişdir. Özü də şəhid olmuşdur. İlham Əliyev tərəfindən Mübariz İbrahimova ölümündən sonra Azərbaycanın milli qəhrəmanı adı verilmişdir. Mübariz İbrahimov Azərbaycan xalqının qəlbində daim yaşayacaq. İkinci şəxsiyyətində Ayt Hacı Məlumat verdiniz bu. Bu şəxs isə Azərbaycanın ölməz lideri, dahi şəxsiyyət Heydər Əlirza oğlu Əliyevdir. Heydər Əliyev bir sıra beynəlxalq mükafatlara yüksək nüfuzu fəxri adlara layiq görülmüşdür. 1993-cü ildə Azərbaycan xalqı təhlükəli vəziyyət qarşısında qalmış və bizi bu çətinlikdən Heydər Əliyevi Bakıya qayıdışı xilas etmişdir. Əliyevin qayıdışı xalq tərəfindən ümid və sevinclə qarşılanmış, həmin gün isə Milli Qurtuluş günü kimi Azərbaycan tarixinə yazılmışdır. Növbəti şəxsiyyət haqqında Ayşə məlumat versin. Bu şəxsiyyət isə Türk və İslam dünyasında ilk demokratik respublika olan Azərbaycan Xalq Cümhuriyyəti 1918-ci il 28 mayda yaradan Məhəmməd Əmin Rəsulzadədir. Rəsulzadənin Azərbaycanın müstəqil dövlət kimi inkişafında əvəzsiz rolu olmuşdur. Məhəmməd Əmin Rəsulzadə 1955-ci ildə vəfat etmişdir. Bir kərə yüksələn bayraq bir daha enməz şüarı böyüklə tutuyor hər kəsin dilinin əzbəridir. Doğrudur. Aykən növbəti şəxsiyyət haqqında Azərbaycanın xalq şairi 1925-2009-cu illərdə yaşayıb yaratmış ən görkəmli şairlərimizdəndir. Bəxtiyar Vahapzadə vətənimizə, xalqımıza, dilimizə öz şiirləri ilə xidmət göstərmişdir. Onun dilimizə həsr etdiyi mənim ana dilim şeiri onun ən gözəl şiirlərindən biridir. Növbəti şəxsiyyət haqqında sahib məlumat verir. Hüseyin Hacıbəyli Azərbaycana öz musiqisi bəstələri ilə xidmət etmişdir. Azərbaycan Respublikasının hindinin məsləkarı ilk müsəlman opera müəllifidir. Onun Koroğlu, Leyli və Məcnun operaları bütün dünyada məşhurdur. Doğrudur uşaqlar, doğrudur. Uşaqlar, indi bu şəxsiyyətləri seçməkdə məqsədimiz Azərbaycan xalqına hərəsi öz xidmət mövzusunda xidmət göstərmişdir. İndi onları birləşdirən ümumi cəhət nədir? Məlif. Bu şəxsiyyətləri birləşdirən ümumi cəhət onların hər biri öz sahəsində, öz halkında, musiqimizdə, ədəbiyyatımızda, siyasətdə, azadlıq yolunda göstərdikləri xidmətlərlə Azərbaycan tarixində unudulmaz izlər qoymalarıdır. Doğrudur, doğru deyirsiniz. Uşaqlar, bugün Azərbaycanın bir dövlət kimi var olmasının tarixində misilsiz yeri olmuş daha bir tarixi şəxsiyyət Şah İsmail Xətai haqqında öyrənəcək. Yeni dərsimiz Şah İsmail Xətai'dir. Şah İsmail Xətai haqqında biz həyat bilgisindən sizə məlumat vermişdik qısaca. İndi görək biz Şah İsmail Xətai haqqında nə bilirik? Nə bilirik Şah İsmail Xətai haqqında? Nasıl nə bilirik? Onun cüzdü sərkərdə olur. Doğrudur.
Cavit, ne bilirik? Onun bizde şair olduğunu. Doğrudur, biz bu Sami'yi almıştık. Onun bizde şair olduğunu bilirik. Uşaklar boş almışsın. Olmasa da tutabilirsin zaten. Biz şahs marifetayı hakkında isteyirsiniz daha neler bilesiniz? Daha neler bilmek istiyorsunuz? Haydi. Ben isteyerdim Mumhe'ye hakkında öğrenmek. İsteyerdim. Doğru. Murat sen kimle bilmek isteyerdin? Onun atasının adı ne olur? Murat sen ne bilmek isteyerdin? Ben isteyerdim. Şahs marifetayı görüşten düşecek. Görüşlerin hansılar olur. Ne bilmek isterdin Erşad? Şahs Manhattan'ın sulalesi ne olmuştu? Ona bilen. Bütün bu sulalar sonra. Sonra kim? Amin. 10 cm'de anadan olmuştu. Nuray. 10 cm'yi de vefat etmişti. Tamam sağ ol. Demek tekrar olacak sulalarınız. Ona göre de biz umumileştiririk. Siz isterseniz Hatay hakkında bilirsiniz onun hayatı hakkında. Hayatı hakkında. Ata, ana soruştunuz, ailesi hakkında ümumileştirirem. Ailesi hakkında. Sonra şey, sal beri dövüşleri hakkında. Bir de dediniz ki hem de güzel ilk hükmüden şair olup şeyler hakkında, yaratıcılığı hakkında. Şeyler hakkında. Şimdi bütün sizi meraklandıran bu sağlar hakkında bugün öğreneceğiz. Uşağınız, Şahıs Marifetayı 1487. yılda Erdebil şehrinde anadan olmuştur. O, 13. əsr Azərbaycan şairi Şeyx Səfinin nəslindəndir. Atası Ərdəbil hakimi Şeyx Heydər, anası isə o vaxtlar mövcud olan Ağqoyunlu Qaraqoyunlu dövlətləri var idi. Ağqoyunlu hökmdarı Uzun Həsənin qızı Alimşah xatundur. Atası Şeyx Heydər 1488-ci ildə Qızılbaşlarla Şirvanşahlar arasında gedən döyüşdə həlak olduqdan sonra 2 yaşlı İsmail anası ve kardeşleri ile birlikte həbs olmuş. Səfəvi tərəfdarları ve onun kardeşleri ailesiyle birlikte 5 yıl sonra həbsdən azad olur ve ondan sonra onları həbsdən azad edən anasının qohumu Rüstəm Mirzə adlı bir sərkərdədir. O, onları həbsdən xilas etməkdə məqsədi bu qızılbaşlar çox gözəl döyüşçülər olurlar. Onlardan öz döyüşlərində istifadə etmək olur. Ona görə də onları həbsdən azad edir. Və öz döyüşlərində istifadə edir. Döyüşlərin birində Rüstəm Mirzə baxır görür ki, İsmailin qardaşı Sultan Əli İbrahim və qızılbaşların o biri döyüşçülər çox gözəl döyüşürlər. Qorxuya düşür ki, günün birində onlar mənə qarşı çevriliş edəcəklər və məni taxtdan salacaqlar. Ona görə İsmailin qardaşlarının ailəsini yox etmək qərarına gəlir, öldürmək qərarına gəlir. Bu hiləni başa düşən Sultan Əli İsmailin özünü varisi təyin edir və onu Ərdəbildə gizlədir. Döyüşlərdən birində Sultan Əli və tərəfdarları Rüstəm Mirzə tərəfindən öldürülür. Dərs kitablarımızı açırıq. Devamına bulamışsa. Şey sonunda. Fatma oku. Şahsına körpü olarken düşmanlar atasını öldürmüştüler. Onlar balaca İsmail ve aktarırdılar ki böyüyüp atasının intikamını almasın. Bir gün düşmanlar haber tuttular ki Gilan şəhərinin hakimi İsmail'i öz yanında gizlədi. Ona elçi vasitəsilə belə bir xəbər göndərdilər. Ya İsmail'i ver, ya da Gilanını daşı daşı da qoymayacaq. Hakim elçiyə belə deyir.
Eğer Kur'an'a and içsem ki İsmail Gilan'da yoktur, bana inanarsan. Ama bilirdi ki Gilan hakimi bize eli çok mümin adamdır. Ona göre de elçi ona inanır. Bu vakit hakimin adamları bağladı. İsmail'in cizlinde zembilin içine koyurlar. Zembili ise hündür bir ağacın dudağından asırlar. Bundan sonra Gilan hakimi elini Kur'an'a basır ve deyir: "And olsun Kur'an'a ki Şeyh Heydar oğlu İsmail'in ayağı benim torpağıma değmir." Bunu eşiden elçi geri kaydıp her şeyi düşmanlara nakledir. Onlar da İsmail'i aktarmaktan vazgeçirler. Kırıldım. İnşallah sıraya burada Şahs Vahit Ali'nin şeklini çekmek istiyor. Biz dersiniz gittiğim müddette o şekli çekecek. İnşallah düşmanların küçük İsmail'i ve ailesini aktarmakta mevsetleri neydi? Onlar neden korkuldu? Neden korkuldular? Amin de görün. Çünkü onlar böyle anasının kısasını almaz. Doğrudur. Başka kim diye, başka kim diye? Bir görün şeyi. Çünkü şahsım var, böyle atasının intikamını alacak. Atasının ve kardeşlerinin intikamını alacak. O ne diyorsun? Doğru diyorsun. Şimdi, metnimizde taşı taş üstüne koymayacak ifadesini izah edin. Sizce taşı taş üstüne koymayacak ifadesi ne demekti? Rasim. Taşı taş üstüne koymayacak ifadesi. Yani ki şehre darmadağın etmesi. Doğrudur. İkinci, mümin sözü ne demektir? Bize diyebilirsen mümin sözü ne demektir diye göre? Mümin sözü Allah'a inanan adam demektir. Doğrudur, dindar adam demektir. Metinde hansı söz isimler işlenmiştir Murat? İsmail, Cilan Şehri, Cilan Hakimi, Mirza Ali Şeyh Heydar. Ben doğru değilsem. Ayak sözü, nece sözdür? Şuraya. Çok manalı sözdür, doğru. Hangi sözlere çok manalı sözler deyiniz? Doğru değilsen doğru kızım. Mirza Ali kimiydi? Elton kızı. Mirza Ali Cilan Hakimi'ydi. Doğru. Şimdi uşaklar. Sizin İsmail'in sonraki talihi yakin ki maratlandı. Göre küçük İsmail sonra nice oldu şah oldu. Demek Mirza Ali'nin evinde İsmail 6 il kaldı. Bu 6 il müddetinde İsmail'a alimlerden, tecrübeli müellimlerden, sonra serkerdelerden ders alır. Mirza Ali onu güzel bir serkerde kimi yetiştirmeye sevmişler. O 13 yaşına çatanda müellimi ve serkerdesiyle birlikte Erdebil'e yola düşür. Erdebil'de düşman olarak İsmail aktarını bilirsin. Orada o özüne koşun toplayıp 1500. ilde Şirvanşahları mevlup ederek Tebriz'e dahil olur. Tebriz'de 1501. ilde demişim, değildik, eşittik. 1501. ilde ilk Azerbaycan Sefevi Devleti'nin esasını koyur. Demeli, bazı serkerler ona teslim olmurlar diye tutur. Topraklarını genişlendirmek meseleyle. O Hacı Murad'ı mevlup ederek bütün İran'ı, İrak'ı, Horasan'ı ve birçok toprakları tutur. Şimdi size bütün bu öğrendiğimiz malumatlar hakkında işverekleri paylayacağım ve siz işverekleri işleyeceksiniz. Azerbaycan grubu. Birlikte işleyecek uşaklar cümleklerimi aparacağım. Seferler grubu. Thank you.
Gel konuşayım. Sen gözdə ahet onu nə deyir Rəşad? Hələ sözdə qalın saydı, incə saydı izləməsinə ahet qanunu deyilir. Sözlər yazılır. Yoldaşınla dedi. Növbəti qrup. Azərbaycan qrupu, buyursun. Kiçik İsmayılın arzusu nə idi? İsmayıl bir çox torpaqları birləşdirərək vahid bir Azərbaycan dövləti yaratmaq istəyirdi. Xüsusi isimlər olan sözlərin cərgəsi hansıdır? A variantı dost, ömür, kitab. B variantı Gülnar, Gəncə, Ayrəmşah. C variantı məktəb, quzuq, dağ. Sən gözlə, ilkin deyə bilərsən xüsusi isimlər hansıdır sizin qrupdan? Hansıdır xüsus isimlər? Cevaryan, Künar, Cənzə, Ayrəmşə. Doğrudur. Üçüncü sağ. Mənzik, alınan sözü tap və izah et. Səlim sözünün limi silirik, səqalı. Pəs sözünü silir, bozuruq, fərqalı. Vida sözünün dağını silirik, vəqalı. Nə alındı? Səfəvi. Səfəvi nə alındı? İsmayıl Xətainin ilk yaratdığı dövlətinin adı da Səfəvi dövləti idi. Doğrudur, qızım, aferin, keçirəm.
Ərdəpil hansı qrupdur? Keçiyəm. Düşmələr İsmailə axtarmaqdan nə baş kəsirlər? Çinan hakimi Qurana düşmüşdü, kişi Heydər oğlu İsmail mənim torpağımda yoxdur. Doğrudur. Niyə Qurana başqa uşaqdan soruşmaq istəyirəm? Niyə başqa kitaba yox Qurana düşmüşdülər? Kim deyə bilər? Kim deyə bilər? Kim iştirak eləməyib? Desin görüm, sən de görüm ilahım. Qur'an-ı Kerim bizim müqəddəs kitablarımızdan biridir. Dinimizin kitabıdır. Doğru, devam edin. Əks-mənalı sözlər olan zəccar tapır. Ah, bir deyir, əks-mənalı söz sizin qurub görmə əməkdaşlığınız düzgün eləmişsin? Əks-mənalı sözlər, bir-birinin əksi olan sözlər, əks-mənalı sözlər. Doğrudur. Zeybalin, dost düşmən, səhər, akşam gözəl seçin. Doğrudur. Üç, gözəl göndər, balaca, kiçik, tül, çiçək ardıcalından tamamlayın. A. Ürək çölü, B. Dağ çəmən, C. Gözəl gündüz. Ya, bunlar necə sözlərdir, Cavid? Yaxın mənalı. Hansı sözlərə yaxın mənalı sözlər deyirlər, Aytaç? Genişi və yanlışı ayrı, mənaları eyni olan sözlərə yaxın mənalı sözlər deyilir. Doğrudur, demək bir ilişkəmizdir. Allah yaxın, ürək çölü. Doğrudur. Geçin, buyur. Fəhr İsmailin uğurlarında kimlərin rolu böyükdür? Cilan hakiminin, onun alimlərinin, sərkərdələrin və müəllimlərinin rolu böyükdür. Doğrudur. Çox mənalı sözlər hansı sıradadır? A. Bir de gözləyirsən sən mənə çox mənalı sözlər sizin qrup. Ayşin çox mənalı söz hansı sözdür? Həqiqi mənasından başqa məcazi mənasında olan sözlər çox mənalı sözlərdir. Hansı variantdır? A. Ayaq, qol, baş. Doğrudur. 3. Hansı söz sıranı pozur? Nağıl, hekayə, mətin, misal, xeyr, misal. Niyə misal? Çünki nağıl, hekayə, mətin və şeir Azərbaycan dilinin terminləridir. Ancaq misal, riyaziyyatın terminləridir. Doğrudur, doğru deyirsən. Aferin. Eyləşin. Uşaqlar, qrup işlərini qutardı. Mən onlar qiymətləndirməsini aparaq. Uşaqlar, birinci Təbriz qrupu. Təbriz qrupu bu qrupuydu. Mənbələrdən düzgün istifadə edir, yəni məlumatları doğru verir. 5 qiymətlə qiymətləndirilir. Təqdimləri yaxşı idi. 5-nin qiymətləndirilir. Tapşırığı vaxtında yerinə yetirmişdilər, doğru. Vaxtını yerinə yetirmişdilər. Əməkdaşlıqları sual cavab elədim. Yaxşı idi, cavab verdilər. 5 qiymət ümumi nəticələri 20. Azərbaycan qrupu, Aydəgilin qrupudur. Məncə onlar da mənbələrdən düzgün istifadə etdilər. Təqdim etmələri yaxşı idi. Tapşırığı vaxtında yerinə yetirdilər. Əməkdaşlıqları suallara hamısı cavab verdi, verdiyim suallara ümumi nəticələri onların da 20. Səbəblər qrupu. Səbəblər qrupu sizin. Məncə yaxşı cavab verdilər. 5-lə qiymətləndirdilər. Təqdim etmələri yaxşı idi. Sizcə doğru verilir uşaqlar qiymətləri yoxsa? Tapşırığı vaxtında yerinə yetirmişdilər, əməkdaşlıqları yaxşı idi və onların ümumi nəticələri 20. Ərdəbil qrupu hansı qrup idi? Ərdəbil məncə yaxşı idi. Düzgün istifadə elədilər, sualcıqları hamısı birlikdə iştirak elədilər. Suallara cavab verdilər, tapşırığı bütün qruplar vaxtında qutardılar, əməkdaşlıqları yaxşı və ümumi nəticələri 20. Bugün hamınız yaxşı nəticə göstərdiniz. Uşaqlar, indi FIBO cədvəlində döyüşlər haqqında da məlumat istəmişdiniz. Şah İsmail Xətainin bir çox döyüşləri olur. Amma onun tarixi düşən ən böyük döyüşlərindən biri Çaldıran döyüşüdür. Çaldıran döyüşünü o Osmanlı sərkərdəsi Şah İsmail'in ordusu Osmanlılara nispeten çok azdı. Ordunun bir tane de olsun ne topu ne de ordu silahı var idi. Ama gel
Sultan Selim'in ordusunu toplarına, ordu silahlarına güzellemişti. Böylelikle iki ülkenin üç hükümdarının orduları Çandıran'da yüz yüze geldi. Sultanın emriyle Türk askerleri, Tebillerin, Geranayların sedaları altında hücuma geçtiler. İle dövüşün ilk saatlerinde Sultan ordusunun silah üstünlüğü aşırı çıktı. Topların, tüfeğlerin ateşi, Safavi süvarilerinin sıralarını bozmaya başladı. Çandıran dövüşünden sonraki İsmail'la Osmanlı serkerdesi hakkında olan sonraki dostluklar hakkında bir sahneci yazılmıştı. İş defterimizdeydi uşaklar, kılıç ve kalem onu sahneleştirdi. Deyilene göre Şah İsmail Hatayi ile Osmanlı serkerdesi Sultan Selim arasında büyük bir dövüş olur. Bu dövüş tarihe Çandıran dövüşü adıyla düşür. Avrupa krallarının kömeği ile tüfeş ve toplarla silahlanmış Osmanlı ordusu sadece kılıçlarla silahlanmış Şah İsmail Hatayi'nin ordusunu mağlup edir. Bu dövüşte Şah İsmail Hatayi öz kılıcı ile topa bir zerbe indirir. Top parçalanır. Aradan bir müddet geçir. Sonra Şah İsmail Hatayi ile Sultan Selim arasında dostluk alakaları başlayır. Sonra Sultan Selim Şah İsmail Hatayi'ye bir mektup yazıp gönderir. Əziz qardaşım, səndən xahiş edirəm ki, döyüş zamanı bir zərbə ilə topun lüləsini vurub qırdığın o qılıncı mənə göndərəsən. Apar bunu çatmaq, xayət çatdı. Baş üstə uçumda var. Şəhsinə Hatayi məktubu açıb oxuyur və həmin qılıncı Sultan Səlimə göndərir. Sultan Selim öz əyanlarının gözü qarşısında qılınc ilə topa bir zərbə indirir. Onun qolu çarpaç ağrıyır, amma top parçalanmır. Sultan Selim düşünür ki, qılınc həmin qılınc deyil. Deyəsən, bu qılınc həmin qılınc deyil. Və Şahsına Xətəyə bir məktub daha yazıb göndərir. Görünür ki, əziz dostum bir qılıncı qardaşına qıymadı. Deyirsən Sultan Selim elə bilir ki, qılınc həmin qılınc deyil. Qılınc həmin qılıncdır. Təəssüf ki, qol həmin qol deyil. İndi uşaqlar, əvvəlcə sizə bir sual verim, ona cavab verin sonra keçək suallarımıza. Sizcə Şah İsmail Xətayi ilə Osmanlı sərkərdəsi döyüş eləməkdə haqlı idilər, düzgün eləmişdilər onlar döyüş eləməkdə. Düzgün idi sahib? Xeyr, aslında onlar birləşsədilər, güclü bir ordu yarada bilər. Niyə? Çünki ikisi də Türk hökmdarı idi. Ay, sağ ol, doğru. İkisi də Türk hökmdarı idi. Əgər onlar birləşsədilər, daha böyük bir ordu yarada bilərdilər. Mətnində Şah İsmailin hansı xüsusiyyətlə danışılır? A. Şairlik istedadından, B. Ədalətli hükümdar olmağından, C. Fiziki gücündən. Aslan oba desin işlədi. D. variant, fiziki gücündən. Doğru.
İkinci sorumuz Türk Sultanı Şah İsmail'den kılıncı niye istedi? Ele bilirdi ki kılınç sihirlidir. B. Ele bilirdi ki Şah İsmail'in gücü onun kılıncındadır. C. Şah İsmail'i alçaltmak isteyirdi. İlahi sen de görün. Bir variantı ele bilirdi ki Şah İsmail'in gücü onun kılıncında. Doğrudur. Buradan duydum. Ele bilirdi. Bir variantı düzdü. Hansı fikir doğrudur? Şah İsmail Sultan'ın aldattığı. B. Şah İsmail'in kılıncı kızından idi. Yoksa Şah İsmail Türk Sultanı'ndan güçlüydü. Kim iştirak edemeyiz olmasın Nurhan? Şah İsmail Türk Sultanı'ndan güçlüydü. Doğru abi. Şah İsmail Türk Sultanı'ndan güçlüydü. Metinde top sözü. Hansı mena dışlandı ilki? Oğuz İlhanevi. B. Birçok oyunlarda istifade olan idman aleti. Yoksa nazik tahtaya sarılmış parça. A variantı. Oğuz İlhanevi. Bir de diyebilirsiniz mi? Top nece sözdür? Nece sözdür? Haydi. Neye değilir homonim? Yazılışı ve deyilişi eyni, mənaların müxtəlif olan sözlərə homonim sözlər deyilir. Doğrudur kızım, doğru deyirsən. İndi uşaqlar, qrup qiymətləndirməsini apardıq. İndi fərdi qiymətləndirmə aparacağım qrupdan əlavə. Mətni okuduqdan sonra aldığı məlumatlarla əvvəl bildiklərini uyğunlaşdırıb. Hiss və düşüncələrini JSV mühitanın köməyi ilə çatdıra bilir. Çox mənalı sözün mətnindəki yerinə görə mənasını izah edir. Bu, meyarlar üzrə qiymətləndirmə, qrup qiymətləndirmə, mələk qiymətləndirə bilərəm, Nuray qiymətləndirə bilərəm, Aytacı, sonra Amini, Muradı, Səhnəcikdə iştirak edədilər, JSV mühitalardan istifadə edədilər. Sürəyəni mən demədim, Sürəyəni. Sürəyyanı yaracı tətbiq etmədə Şah İsmail Xətayinin şəklini çəkmək istədi onunla. Nuray Sürəyyanı qiymətləndirmək istəyirəm. Muradı, Aytəni, Aydəni çoxunuzu 4-cü səviyyə ilə qiymətləndirmək istəyirəm. Qiymətləndirdiniz. İndi. Uşaqlar. Biz Şah İsmail Xətayinin danışdıq, döyüşləri haqqında siz maraqlanmışdınız. Bir də deyirdik ki, Şah İsmail Xətayi ilk hökmdar şair olur. Onun yazdığı şiirlər Dəhnamə adlanan divanında toplanır. Şah İsmail Xətayi şiirlərində yüksək insani duyğularda, ürək yumuşaqlıqdan, xeyirxahlıqdan, sonra mərdlikdən, məhəbbətdən, xeyirdən, şərdən bəhs eləmişdir. Onun bütün şeirlər toplusu Dəhnamə adına toplanır, həmin divan bəhərə ilə başlanır. Bir də ilk dəfə Azərbaycanda Azərbaycan dilini dövlət dili kimi elan edən Şah İsmail Xətayi. İndi onun şeirlərindən tapşırmışdım əzbərliyin, biraz da şeirlərlə toxunmasa bu dərsimizi yekunlaşdırmaq olmaz. Mələk. Qızıl gül bağı büstanım, nə dərsin? Fəda olsun sana canım, nə dərsin? Qərarı sərbüvarımın tükəndi, kəsildi külli fərmanım, nə dərsin? Əridi dilim, qaldı ismim, bu təni tərk edər canım, nə dərsin? Hamı dərdlərə dərman bulundu, devasız dərdə dərmanım, nə dərsin? Xalmının küfr ilə imanı vardır, mənim küfr ilə imanım, nə dərsin? Sənin məqsudin odur ki, mən ölüm, halal olsun sənə qanın, nə dərsin? Əgər yatsam bir il torpaq içində, dürüst ürəkdi beyvanım, nə dərsin? Xətayi üçün səni can ilə sevdi, sevən ölsün mü, sultanım, nə dərsin? Şah İsmail Xətayi Azərbaycana çox böyük töhfələri vermişdir. O, 1524-cü ildə, mayın 27-sində döyüşlərdən birindən geri qayıdarkən, Ərdəbilə geri dönərkən yolda 37 yaşında vəfat etmişdir. Şah İsmail Xətayi bu hakimi 24 illik hakimiyyəti illərində ən peşman olduğu döyüşü Osmanlı sərkərdəsi ilə Sultan Səlimlə etdiyi
dövüş olup, onun hepsi düşmanlığını çekirdik ki, gerek biz o dövüşü etmeyelim. Bir sağda verilen, sizce Osmanlı serkerdesinin Şah İsmail'e galip gelmesinin sebebi neydi? Niye? Niye, kim diye? Değil, elmiş demiş. Çünkü Osmanlı serkerdesi Sultan Selim'in topları var idi. Ama Şah İsmail Hatay'ın ordusu sadece kılıçlarla dövüşürdü. Doğru. Onun toplarla kim toplarda silahlandırmıştı? Avrupa ülkeleri. Evet. Her zamanki gibi. Doğru. Şöyle bir de hiç kes unutulmur, hiç ne yerden çıkmır adlı bir eser yazacaksınız. İndi, netice bir umumileştiricide Şah İsmail Fetai hakkında ne diyebiliriz? Deyirik Şah İsmail Fetai, Azerbaycan devletine, Azerbaycan'ın tarihinde özüne misilsiz yer tutmuştur. Hem edebiyatımızda hem Azerbaycan'ın yaranmasında, dövüşlerinde. Özüne mehsus hizmetleri olmuştur. İndi listemi de verdik. Dersimizi